dostlar, bu günləri biz Ağcabədi, gözəl bir ailənin xoş gününə gəlmişik, balaca bəyimizin toyuna gəlmişik. Bəyimizin adı nədir? Rəmzi. Rəmzi bəyin kiçik toyuna gəlmişik. Arzu edirəm ki, inşallah böyük toyuna gəlmişik. Çox mübarəkdir, gözləriniz aydın olsun. İnşallah möhtəşəm olacaq, inanıram. Çünki biz haradayıq, bizə doğma əziz olan Ağcabədi. İnşallah davamı kəlir. Gəl aşağı, gəl.